İlerleye ancak ileri dayanma. Siz taraftan bakanda biz oranı sağıyık ha. Açıl sep şekilli. Açıl lan. Hey idiot. Ha çık, ha teslim ol. Teslim ol ha. Mert Aravat. Efrat. Çıxır əlaqə var. Çıxdı. İçin Şamxal eşdirsən mən Şamxal. Tez mənə dəstəyə gəl, tez mənə dəstəyə gəl. Tez ol, nə deyək? Girin, arxa tərəfdən girin, qabaq tərəf bizdədir, arxadan girin posta. Bizə atmayın deyən etsin, səncərə heç nə atmayın. Səncər bizdədir, səncər bizdədir, səncərə heç nə atma. İki dənə ağır sanitar içi, iki ağır sanitar, hələ ki bildiyim budur. Bəli. Səncərdə müqamət güclüdür. Digər qruplar mənə cavab vermir. Denən girsinlər, amma səncərə sınatmasınlar. Biz səncərdə ilişib qalmışıq səncərdə. Ay, orada qabaqda adam vardı odun içində.